Salam əziz dinləyicilər, hər vaxtınız xeyir olsun. Tarixin pəncərəsindən verilişini sizə mən Elşad Əliyev təqdim edirəm. Studiyamızın qonağı tarix elmləri üzrə fəlsəfə doktoru Azad Rzayevdir. Azad müəllim, xoş gəlmiş. Çox sağ olun. Azad müəllim, biz keçən verilişdə müharibə dövrünü əhatə elədik. Təbii ki, müharibə bilavasitə Azərbaycan ərazisinə girməsə də, Azərbaycan Sovet İttifaqının bir parçası idi və təbii ki, Azərbaycanın iqtisadiyyatına çox böyük ziyanlar vurmuşdu. 45-60-cı illərdə Azərbaycanda sosial, iqtisadi və siyasi vəziyyət necə idi? Ümumiyyətlə, biz 2-ci Dünya Müharibəsindən danışanda bu məsələni vurguladıq ki, Azərbaycan müharibədə SSR-nin qalib gəlmək üçün əsas məsələni, yəni nefti, bütün 4 il müharibə getdi, fronta Bakıdan dayanmadan neft göndərilirdi. Tarixçilər 70% neftin, hardasa benzinin 100%-ə qədər mazutun fronta getməsindən dəqiq bu rəqəmləri deyirlər. Ona görə müharibədən sonra əlbəttə ki, Azərbaycanda olan müəssisələr yenidən dinç deməli vaxta keçməlidirlər. Yəni müharibə dövründə Azərbaycanda olan müəssisələr hərbi sursat, kaçuşalar, sonra pulemyotlar, avtomatlar, hərbi təyyarələr üçün sursat və s. buraxırdılar. Neftdən başqa. Bundan başqa Azərbaycanda olan neftçilər, yəni mütəxəssislər başqa şəhərlərə də göndərilmişdir. Deyək ki, Groznaya və s. göndərilmiş ki, onlara kömək eləsinlər. Və əlbəttə ki, biz çox yaxşı bilirik ki, 700 minə yaxın Azərbaycandan müharibəyə çağırılan insanlardan hardasa yarısı qayıtmadı. Yəni 350 mini qayıtmadı. Bu da əlbəttə ki, Azərbaycan üçün hardasa o vaxt 3 milyona yaxın əhalisi var idi Azərbaycanın. Çox 10%-dən artıq. Bəli, bəli, çox böyük bir rəqəm idi. Müharibədən sonra əlbəttə ki, dinç müəssisələr müharibədə deməli buraxılan müharibəyə verilən sursatdan dinç vaxtda buraxılan əşyalara keçməli idilər. Ancaq buna baxmayaraq neft azalırdı. Belə deyək də, biz onu hər bir istehsalatdan mülki istehsalat. Mülki istehsalat, bəli, keçməli idik. Yəni, bu çox vacib idi. İndi biz çox yaxşı bilirik. İstehsalatla məşğul olan insanlar bilirlər ki, o keçid çox çətin bir dövr olur. Ancaq neft azalırdı. Və bu vaxt qərar qəbul olunur ki, 1949-cu ildə ilk neft daşlarında ilk neft başladı. Deməli, fontan 7 noyabr 1949-cu ildə neft daşları açıldı. Neft daşları çox mühüm və vacib bir sənaye mərkəzi olmuşdu. Nəyə görə? İlk dəfə dənizdə neft istehsal olunurdu. Bu da çox vacib bir məsələ idi. Biz çox yaxşı bilirdik ki, dünyada hələ belə bir praktika yox idi. Yox idi, bəli. Biz çox yaxşı bilirdik ki, quruda neft yavaş-yavaş azalmalıdır və doğrudan da müharibəyə gedən neft o quruda çıxan nefti xeyli azaltdı. Yəni, neft çox az istehsal olunurdu və Sovet İttifaqı və Azərbaycan rəhbəri məcbur oldu ki, neft daşlarını tiksinlər. Çox mühüm bir şəhərci tikildi neft daşlarında. Orada vaxta metodu ilə gedib işçilər gedirdilər, həftə ilə işləyirdilər, qayıdırdılar. Paromoları aparırdı. Sonra orada onlar üçün şərait yaradılmışdı. Yəni orada yataqxanaları da var idi, yeməkxanaları da var idi. Sonra kinoteatrları da var. Təsəvvür edin ki, dənizin ortasında belə bir şəhərcik o vaxt Sovet İttifaqının deməli radio, televiziyanı çox
verilişlər də çəkirdilər, göstərirlər. Mən də o vaxt cavan olanda bir neçə dəfə neft daşlarına gedmişdim. Doğrudan da neft daşları çox belə o vaxt üçün çox Azərbaycan üçün də çox vacib bir mərkəzə çevrilmişdi. Ancaq çox əfsuslar olsun ki, vaxt keçir və təsadüfi deyir ki, 1982-ci ildə Heydər Əliyevin tapşırığı ilə biz platformaları başladıq istehsal eləməyə. O zavod indiyənəcən işləyir. Bəli, bəli, bəli. O platformalar o vaxt Heydər Əliyev, Ulu Öndər çox yaxşı bilirdi ki, neft daşları stasionar bir, onu başqa yerə çəkmək qeyri-mümkündür. Ona görə o vaxt da 80-ci illərdə yeni tələblər qoyuldu və o yeni tələblərə uyğun olaraq həmin bir dənizdə platformalar zavodu tikildi. Həm dinləyicilər, həm özüm üçün dəqiqləşdirmək istəyirəm. Yəni siz qeyd elədiniz ki, neft daşları stasionar idi, tərpənmirdi. Bəli. Siz yəni üzən neft suda, azalırdı. Üzən, neft azalırdı. Bəli, neft daşlarının platformalar bəli. Yəni yeni dövr, yeni platformalar tələb eləyirdi. O platformanı rahat deyək ki, gəmi kimi. Yox, özü gedə bilərdi. Yəni hardasa dayanırdı. Başlayırdı nefti çıxarmağa. Sonra o həmin yerdə neft qurandan sonra o özü gedir başqa yerə, platforma kimi gedirdi başqa yerə, orada da hər şərait var idi. İndi xarici ölkələrdə çoxsunda o bizim o vaxt 82-ci ildə o platformalardan istifadə olunur. Biz o vaxt da satırdıq, indi də mələ gəlir o işləyir və xarici ölkələrdə o platformalar, o platformalardan istifadə edirlər. Yəni Azərbaycanda bir neçə aya təsərrüfatda, kənd təsərrüfatında biz bilirik ki, kənd təsərrüfatı malları da gedirdi, deməli müharibəyə göndərilirdi və s. Məsələ bir neçə aya dinç yola və iqtisadiyyat və kənd təsərrüfat dinç yola keçdi. Sosial siyasi tərəf Əşər müəllim, burada əlbəttə ki, müharibədən sonra hələ bardasa 47-ci ilə qədər kart sistemi ilə cəmaat yaşayırdı. Yəni çətinliklər vardı. 47-ci ildə kart sistemi götürüldü. Yəni müharibə krizindən bu nəticə çıxana qədər, kart sistemi, bəli. Kart sistemi belə bir sistem idi ki, yəni orada hərə öz payını alırdı. Ancaq 47-ci ildən sonra rahat deyək ki, 48-49-cu ildən sonra artık da istehsal başladı. Sonra qiymətlər aşağı salındı. Amma düzdür, o vaxt qiymətlər çox yüksək idi. Yavaş-yavaş qiymətlər aşağı salındı və insanlar müharibədən qaydanlar və s. başladılar rahat yaşamağa. Ancaq buna baxmayaraq siyasi tərəfi biz götürsək, insanlar gözləyirlər ki, müharibədən sonra bu ideoloji məsələlərdə biraz bəlkə də sakitlik olacaq, amma elə olmadı. Stalin daha da müharibədən sonra daha da tələb eləyirdi ki, yox, bizim düşmanlarımız var və faktiki 37-38-ci ilin müharibəyə qədər olan repressiyalar 45-ci ildən sonra davam elədi və biz çox yaxşı bilirik ki, Azərbaycanda da o öz əksini tapmışdı, yəni o repressiyalar davam eləyirdi. Deyək ki, müharibədən qayıdan sovet döyüşçüləri, o əsir düşən sovet döyüşçüləri, onları təzdən burada yoxlayırdılar, təzdən sovet düşərgələrinə, bəli, sovet düşərgələrinə, sürgünə göndərirlər və s. Yəni, Stalin qorxurdu ki, onlar həbsdə olanda onları deyək ki, SSR-yə qarşı hazırlayıblar və s. Təzdən bura göndərəcəklər. Yəni, çoxsu elə, deməli, faşist Almaniyasının düşərgəsindən gəlib sovet düşərgələrinə məcbur idilər, düşürdülər və s. Və cürbəcür o Stalinin qurduğu işlər deyək ki,
həkimlər işi, belə bir həkimlər işi vardı. Stalin qorxurdu ki, onu deməli zəhərləyəcəklər. Ona görə tez-tez öz həkimlərini dəyişirdi. O da həkim işi kimi tarixə düşdü. Orada da o həkimlərin, onu müalicə edən həkimlərin çoxsu repressiya olundu, güllələndi və s. Yəni sonra Leninqrad işi, Leninqradın deməli partiya komitəsinin rəhbərləri o işdə və güllələndilər. Kuznetsov idi, Babkov idi və s. Yəni Stalinin əmri ilə güllələndilər. Yəni siyasi məsələdə siyasət elə ideoloji məsələlər elə-elə də davam eləyirdi. Necə? Müharibədən qabaq, müharibədən sonra da davam eləyirdi. Biz bilirik ki, 1828-ci ildə Türkmənçay müqaviləsindən sonra Azərbaycan ikiyə bölünür və xanlıqlardan sonra belə deyək də bu hadisələr baş verir. Görürük ki, Rus imperiyasının müstəmləkəsinə çevrilən Azərbaycana xeyli sayda İrandan və Türkiyədən ermənilər köçürülür və burada məqsəd, biz onu keçən verilişlərimizdə izahını verdik və biz görürük ki, bu günümüzə qədər ermənilər planlı şəkildə müsəlman əhalini Cənubi Qafqazdan çıxarmaq və onların torpaqlarına yiyələnmə planının icrasını, yəni belə deyək də, heç ara vermədən daim həyata keçirməkdədirlər. Yaxşı, bəs bu müharibədən sonra Azərbaycan-Ermənistan münasibətləri nə məcrada getdi? Müharibədən sonra məsələ qalxdı 47-46-cı ildə. Mikoyan Stalini məcbur elədi. Stalin də o Nazirlər Kabinetinin qərarına qol çəkdi. O qərardan nə göstərilirdi? Orada göstərilirdi ki, Ermənistandan azərbaycanlılar, ancaq orada bir söz də var idi. Yəni onları məcbur eləmək olmaz idi. Yəni bu söhbət gedirdi könüllü. Bəli, könüllü 100 minə yaxın adam köçürülsün Milmuğan düzünə. Bəli. Nəyə görə? Ona görə ki, ermənilər xaricdən Ermənistana axın oldu və ermənilər onlar üçün yer boşaltmaq üçün dağlıq ərazilərdən, azərbaycanlılar yaşadığı dağlıq ərazilərdən azərbaycanlıları başladılar köçürməyə. Söhbət könüllüdən gedir, könüllü. O Stalinin əmrində, Nazirlər Kabinetinin qərarında könüllü var, o söz var. Ancaq buna baxmayaraq, əlbəttə ki, azərbaycanlıları çox hazırlamayan vaqonlara doldururdular. Yəni heç kəs onları soruşan yox idi. Bəli. Şəraiti heç olmayan vaqonlara doldururdular və düzünlüyə göndərirdilər. Söhbət ondan gedir ki, yolda xeyli insanlar həlak oldu. Tələf oldu insanlar. Sonra Milmuğanda da onlar yaşaya bilmədilər nəyə görə? Onlar öyrəşmişdilər dağlıq ərazidə yaşamağa. O yarım səhra olan. Bəli, səhralıqda yaşamağa. Ona görə onlarla, deməli, on minlərlə insanlar tərəf oldu. Və biz çox yaxşı bilirik ki, Ulu Öndər gələndən sonra o, həmin o Nazirlər Kabinetinin qərarı və gedən proses soyqırım adın aldı. Nəyə görə? Biz çox yaxşı bilirik soyqırım ancaq deyək ki, kimisə tüfənglə, avtomatla öldürmək deyir. Soyqırımı o yollarla da, yəni deportasiya yolu ilə və dinç əhalini elə vəziyyətə çatdırmaq ki, onlar doğrudan o vəziyyətə dözə bilmirlər, ölürlər. O da deportasiya adlandırıldı. Bəli. Yəni o deportasiya idi. Biz onu tarixdə bu gün deportasiya kimi qələmə veririk və o deyək ki, Xocalı sonra 1918-ci ildə Azərbaycanlılar soyqırım, 5-ci soyqırım, 5-ci ildə soyqırım, o da bir soyqırım kimi tarixdə öz əksini tapır bugün. Bəs bizim o zamanki hakimiyyət, Azərbaycan hakimiyyəti bu deportasiya ilə bağlı hər hansı bir reaksiya və yaxud tədbir, bir şeylər elədi mi? Yox, orada o vaxt biz çox yaxşı bilirik ki, bir Cəfər Bağırov idi Azərbaycanın rəhbəri və
Nazırlar Komitesi'nin kararı olandan sonra, özür dilerim, ben yine de size diyorum, orada onun prosesinde Ermeniler o prosesi, o köçürmeni özleri təşkil edirdiler. Yani Azerbaycan ora karışabilmirdi, Ermeni Respublikasının deməli ərazisindən onlar köçürürler. Bizimkiler onları kabul edirdiler o vəziyyətdə ki, onlar... Yani bizimkiler sadece itaat elədiler. İtaat elədiler, o boyda Nazirlər Kabinetinin qərarı idi. Elbette ki, kim ona karşı kim çıxa bilərdi. Yani müharibədən sonra bilirik ki, Cənubi Azərbaycanda da hərəkat baş verdi. 21 Bəli. Azər hərəkatı. Bəli. Milli hökumət yaradıldı. Bu haqda biraz məlumat verəcəyəm olmasa. Deməli, Söz mənim, biz bu məsələyə bir neçə dəfə toxunmuşuq. Yəni 1905-ci ildə Cənubi Azərbaycanda olan hadisələr, 1920-ci ildə Cənubi Azərbaycanda olan hərəkətlər və 45-46 hərəkətlər, bunların deməli əsas, bu hərəkətlərin əsas məsələsi orada yaşayan azərbaycanlılara muxtariyyətin verilməsi və onlara imkan yaradılması ki, ya da yaradılmalı idi ki, onlar öz dillərin, məktəb öz mədəniyyətlərin, məktəblərin, bəli, dərsləri çıxsın, jurnallar, qazet, o vaxt radio var idi, yəni radioda Azərbaycan dilində olsun və s. Yəni, əsas məqsəd 5-ci ildə də həmin məsələ deyilmişdi. Yani siz düz dediniz ki, Azerbaycan iki yere bölünmüştü. Azerbaycan'ın əhalisinin bir hissesi kalmıştı İran'da. Yani onlar için şərait yaradılmaq ve bu inqilablar hem 1905-ci ilin inqilabı, hem 1920-ci ilin Xiyabani hərəkatı ve 1945-46 Pişivarinin hərəkatı. Yani məqsəd bu idi. Ancaq 1945-46-cı ildə olan hərəkat əlbəttə ki, o birisilərdən fərqlənirdi. Nəyə görə? Biz çox yaxşı bilirik ki, 1942-ci ildə Sovet qoşunları İngiltərə və Amerika qoşunları İrana daxil oldu. İrana daxil oldu və başqa ölkələrdən gələn kömək məhz Amerika'dan da gələn kömək məhz İran vasitəsilə keçirdi. Yani orada Azərbaycan missiyası var idi. Biz çox yaxşı bilirik. Əziz Əliyev o missiyanın rəhbəri idi. Yani bizim qoşunlar, bizim ordu var. Yani Sovet ordusu orada dayanmışdı. Bu məqamda əlbəttə ki 1945-ci ildə orada o hərəkat başlamışdı. Yani Seyid Cəfər Pişivari o hərəkatı başlamışdı. Da mən məqsədim demək aydındır ki, onlar bayaq dediniz. Bəli, bəli, həmin məsələlər orada universitet də yaradıldı, orada Azərbaycan dili dövlət dili. Ancaq söhbət nədən gedir? Sovet ordusu orada idi. Sovet ordusu belə deyək. Pişivarini mühafizə eləyirdi. Bəli, əlbəttə. Qoruyurdu. Və 1945-ci ildə müharibə bitəndən sonra deməli 42-ci ildə Sovet SSR-nin ordusu, Amerika və İngiltərə ordusu girəndə orada qeyd olunmuşdu ki, müharibə qutarana qədər. Yəni müharibə qutarandan sonra Amerika da çıxartdı öz ordusun. İngiltərə də çıxartdı öz ordusun. SSR-i öz ordusunu çıxarmırdı. Nəyə görə? Stalin və Bagirov çox yaxşı başa düşürdülər ki, onlar ordunu çıxartsalar, Pişivarinin hərəkəti məhv olunacaq. Amerika və İngiltərə əməli başdı. Deməli, məsələni qaldırdılar. Ta Millətlər Təşkilatına ki, yəni, Sovet ordusu oradan çıxmalıdır. Biz çıxartdıq ordunu. Biz müqavilə bağlamışıq ki, yəni, bunlar çıxmalıdırlar. Və bu vaxt əlbəttə ki, Avropa ölkələri də azad olandan sonra Macaristandı, Balqaristandı, sonra Çexiyə, Yugoslaviya, biz çox yaxşı bilirik ki, Almaniya bölündü və Stalin istəyirdi və ona nail oldu. Orada komünist rejimi yaratsın.
bu ölkələrdə. Yəni əvvəl ancaq SSR kommunist ölkəsi idi. Bu istəyirdi ki bu ölkələrin sayı çoxalsın. Yəni azad olunan İlkin şuar da bu idi. Bütün dünya proletarı azad. Bəli, o vaxt deyirdi azad elədi. Əlbəttə ki biz başa düşürük ki Sovet ordusu o bu ölkələri azad eləyib sonra oradan çıxmalı idi. Bəli. Ancaq biz çox yaxşı bilirik ki Sovet ordusu bu respublikadan nə vaxt çıxdı? Ancaq Qarbaçovun dövründə 1989-cu ildə. Ta 89-cu ilə qədər Sovet ordusu o respublikalarda, yəni Bolqaristandı, Çexiyadı, sonra Qədərdi. Qədər bölündü, sonra Qədərlə FRQ yaradıldı. Ortadan Berlindən Berlin divarı çəkildi və s. Xruşovun vaxtında biz çox yaxşı bilirik. Rumıniyadı və s. orada Stalin çalışırdı Sovet rejimi yaratsın. Və birincisi orada rəhbərliyə elə adamları gətirdilər ki, onlar doğrudan da SSR-ni Komünist Partiyasını dəstəkləyirdilər. Tito biraz onlarla razı olmadı. Josip Broz Tito, Yugoslaviyanın rəhbəri. Tito ilə də araları dəydi. Sonra ancaq sonra Brejnevin vaxtında o biraz Stalindən Tito'nun arasında çox ciddi ziddiyyətlər var idi. Tito onlara SSR-yə tabi olmaq istəmirdi. Komünist partiyasına tabi olmaq istəmirdi. SSR komünist partiyası istəyirdi bunlara rəhbərlik eləsin və bu respublikalar SSR-i gedən yoldan getsinlər. Ancaq Tito dedi ki, xeyr, mənim öz yolum var, mən sizinlə. Ona görə Stalinlə onun çox ciddi belə ziddiyyətləri oldu və Yugoslaviya öz yolu ilə getdi. Ancaq başqa respublikalar qalmışdı. Stalinin qarşısında... Dedi ki, NATO-ya qarşı bir... Bəli, yaradılmışdı. Onlar hərbi birləşmələri də oldu, sonra iqtisadi birləşmələri də oldu. Yəni, o... Eyni şeyi də İranda eləmək istəyirdi, onu da belə... Yox. Eyni şeyi eləmək istəmirdilər. İran başqa cürə. Burada, bilirsiniz, burada söhbət onlara İranda muxtariyyət alıb, sonra... Azərbaycanlılar yaşayan deməli ərazini Azərbaycana bəli SSR-yə birləşdirmək. Azərbaycana demək çünki Azərbaycan fikirləşən yox idi. SSR-yə birləşməkdir. Mən sizə başqa şey deyim. Bağırov çoxsu təbrik edirlər ki sizə böyük bir ərazi sizə birləşəcək və s. Ona görə 1946-cı ildə Stalinin qarşısında böyük bir dilemma dayanmışdı. Ya Avropa ölkələri ya İran. İranda yaşayan Azərbaycanlılar. Təbii ki və Avropa seçici. Əlbəttə ki o seçimin Avropa elədi. Yəni bir əldə iki qarpız tutmaq qeyri-mümkündür. Stalin seçimi və seçimi eləyəndən sonra əlbəttə ki Sovet ordusu İrandan nə etməlidi? Çıxmalı idi. Və Sovet ordusu başladı çıxmağa. Sovet ordusu çıxandan sonra İran Şivari hərəkatını darmadağın eləyir. Demokratlar xeyli hissədə qaçır bizə yuxarı gələnlər bizə, köçürlər bizə. Pişivari özü gəlir. Ancaq mən oxumuşam o Pişivari çox maraqlı bir insan idi. Belə bilirsiniz, inqilabçı idi. O Azərbaycana gələndən sonra bir neçə dəfə çıxışlarında deyirdi ki, bəs siz gətirdiniz, siz bizi bu vəziyyətə niyə gətirdiniz? Siz söz vermişdiniz ki, bəli. Sizin hərəkatınız başlayanda biz o hərəkatı dəstəkləyəcəyik və Azərbaycanlıların xeyrinə qutaracaq bu hərəkat. Ancaq siz bizə sattınız və mən gəlmişəm indi bura Azərbaycana, amma mənim silahdaşlarım oradadır. Mən həməşə tələbələrimə də bu mövzunu danışanda Pişivarini Che Guevara ilə müqayisə edirdim. Che Guevara da inqilabdan sonra deməli Fidel Castro ona vəzifə də verdi, dedi yox, mən inqilabçıyam. Getdi Boliviyada vuruşanda Amerikanlar orada Che Guevara'nı öldürdülər. Yəni Boliviya partizanları ilə bu Amerikanlara qarşı müharibə aparırdı. Yəni inqilabçı idi. O dinc işdə işləmək tərzi var. Bəli, da həyat tərzi. Pişivari deyil idi. Pişivari qayıtmaq istəyirdi. Deyirdi, bəs mən silahdaşlarım qalıb orada, mən gəlib oturmuşam burada və yəqin ki indi o
En yüngül yol idi ki pişivarını aradan götürsünler. Ve avtomobil qazaya uğrayır, avtomobilin sürücüsü de ermeni olur ve maşını elə vurur ki pişivari oturan taraf ağaca çırpınır və s. pişivari ölür. Bununla da pişivarının məsələsi həll olunur və onu da deyim, yəqin ki bizim dinləyicilər onu bilmirlər, Seyid Cəfər Pişivari bizim Fəxri Xiyabanda dəfn olunub. Onun məzarı Fəxri Xiyabandadır. Bəli. Bax, o 46-cı ilin, 45-46-cı ilin inqilabı bax belə sona çatdı. Bir yüngül alabeli burada sual. Buyurun, buyurun. Milli hökumət qura bildilər mi bu sonuncu? Hökumətləri də var idi, hökumət də var yani, idi. O, mən dediyim ərazidə. Bildim, bildim. Bəli. Yəni deməyim odur ki, Sovet ordusu nə qədər İranın ərazisində bəli, idi, milli hökumət qurulmuşdu. Bəli, bəli. Sovet ordusu o, çıxan milli hökumət kimi öz reformalarını keçirirdi və s. Yəni, söhbət Azərbaycan dilindən gedirdi, Azərbaycan məktəblərdə Azərbaycan dilin tədris olunması və s. Onlar hamısı bu üç hərəkatda qarşıya qoyan məqsədləri yalnız üçüncü hərəkatda əldə edə bilmişdilər müvəqqəti. Yox, ikinci hərəkatda da, Xiyabani dövründə də bəzi məsələlər həll olunurdu. Amma əsasən genişi bu idi. Bəli, əsasən genişi bu idi. Bu inanırdı ki, Sovetlər bunu axıracan müdafiə eləyəcək. Əziz dinləyicilər, vaxtımız sona çatır. Xatırladım ki, studiyamızın qonağı tarix elmi və fəlsəfə doktoru Azad Rzayev idi. Azad müəllim, maraqlı söhbətə görə təşəkkür edirəm. Minnətdaram, çox sağ olun. Gələn həftə eyni gündə, eyni saatda görüşmək ümidi ilə salamat qalın.